Salam dəyərli izləyicilər, xoş gördük sizləri. Deməli, Pythondan beləsinə bir sadə sualımıza baxacağıq. Proqram fraqmentinin nəticəsini tapın deyir. Nə edirik buradan? Qiymətlərimiz var. Fn, siyahımız qalxır bura. Siyahıdan nə edir bu? X, y, yəni elementin özü cütdürsə, əgər elə əlavə edir onu, cütü. Aşağıda baxır nə edir? Element təkdirsə, o zaman siyahıya əlavə edir. R siyahısına. Və axırda R-i qaytaracaq. Deməli, birinci biz dövrümüzü işlədib qutarsaq, cütləri yığaq. Cütlər hamısı hardır? 2-dir, 8-dir, 4-dür. Vəssalam da bitdi, qutardı. Ondan sonra gələcək 3, 5, təklərə keçirik. 1, bir də 7. 284, 35, 17. Siyahımızın rəqəmləri bunlar. C variantı. Sadə bir sual idi. Bu qədər.